Hər vaxtınız xeyir, Vaşinqtonda Amerikanın səsinin televiziya studiyasından Showbiz proqramını izləyirsiniz. Bugünkü verilişimizi musiqiyə həsr etmişik. Buyurun, baxın. Niki Yanovski pop cazı Birləşmiş Ştatlara gətirib. Niki Yanovskinin cəmi 19 yaşı var. Buna baxmayaraq, o artıq Quincy Jones, Herbie Hancock, Phil Ramone, Will I Am və Steve Wonder kimi əfsanəvi prodüser və musiqiçilərlə işləyir. Caz müğənnisi bu yaxınlarda çıxacaq albomunu Ella Fitzgerald və Etta James stilinin birləşməsinə bənzətdiyini deyir. Əlbəttə, o yeni mahnısına öz pop stilini də əlavə edib. Gəlin görək, Niki Necessary Evil mahnısı haqda nələri deyir. Bu kiçik sirri açacağım. Bu albüm məni təmsil edir. Bu mahnıdakı səs cazı xatırladır. 2014-cü ilin bir çox elementləri mənim caz üslubumla bir araya gətirilib və bu elə bir yeni səs növü yaradır. Necessary Evil mahnısı iki məqam haqdadır. Bu, münasibətlər haqdada ola bilər. Lakin mən bu mahnını Harmony və Courtney ilə birgə yazanda populyarlığın qüdrət haqda fikirləşirdim. O popularlıq ki, əvvəlcə səndən istifadə edir, sonra isə atır. Məncə, ABŞ bazarı Avropa bazarından çox fərqlidir. Amma Kanada bazarından o qədər də fərqlənmir. Bizdə eyni mahnılar gündəmdə olur. Amma Kanada radiosu düşünürəm ki, çox saylı Kanadalı müğənnilərin mahnılarını səsləndirir. Onlar yerli müğənnilərə dəstək verir. Your Love mahnısını Amerikalı müğənni Nicole Scherzinger yazıb. Mahnı 2014-cü ilin may ayının 30-u RCA Records səs yazma şirkəti tərəfindən hazırlanıb. Your Love mahnısı pop rəqs mahnısıdır. Gəlin baxaq. This song isn't
Bu mahnı o qədər də dərin deyil, sadəcə ruh yüksəldir. Səhv başa düşməyin, yəni mahnının özünə məxsus gözəlliyi var. Bu mahnın arxasında başqa enerji var. Albumdakı digər mahnılar daha mənalıdır. Yox, mənim üçün fərqli səviyyələr var. Mən həmişə enerji ilə dolu deyiləm. İnsanlar mənə baxdıqda məndən gözlədikləri enerjini onlara verə bilməyim üçün enerjimə qənaət edirəm. Çox gözəldir. Biz bu albumu yaradanda albumun dinləyicilərinin kimlərdən ibarət olacağını düşünmürük. Biz elə mahnı yazmaq istəyirik ki, o öz gücünə populyarlaşsın. If we make great songs, they'll be able to stand on their own. Xatırladım ki, siz Amerikanın səsini www.amerikanansesi.org-da izləyə bilərsiniz. Bu həftəlik bu qədər. Gələn həftə görüşənə dək, salamat qalın.